Mənim prosto bəxtimdəndir. İndicə çox qəşəng günəş var idi. Çox qəşəng kadr var idi. Hər şeyi itirdim. Sənin səsin inanmıram bura gələr. Qarışı Yapon crossword oynayır bacım. Bir sözlə. Arxa fonda dəli uşaq səsləri gəlir, çünki mən balkondayam. Və bu video çox qəribədir. Heç sizinlə salamlaşmadım. Hamıya salam. Yayı səmərəli necə keçirtmək haqqında sizə bu günləri bəzi tövsiyələr vermək istəyirəm. Ümid edirəm bu yay tətilini doğrudan da səmərəli keçirə biləcəksiniz və belə gözünüzü yumub açıb təzədən sentyabrın olacaq kimi bir şey yaşamayacaqsınız. Çünki mən şəxsən onu heç nə yaşayırdım. Məktəbdə oxuyanda prosto 3 ay hara getdi, necə getdi, heç nə xatirə yox, prosto 3 ay harasa uçdu. Ümid edirəm bu dəfə elə olmaz məndə də, sizdə də. Dayısı deyir ki, 11 ay artıq getdi. Bacım indi imtihanını verdi və mən bilirəm ki, hal-hazırda hamınız imtihanlar verirsiniz və imtihanlardan sonra boş vaxtınızı necə keçirdəcəyinizi düşünürsünüz məncə. Çünki mən həmişə tipo, imtihan verəndən sonra bir boşluq olur, harada ki, sən bilmirsən, nə edəsən və bu son 2 ayı mən nə edim, nə ilə məşğul olum ki, həm mənə yaxşı təsir eləsin, həm də vabşi mən nə iləsə məşğul olum. Birinci sizə demək istədiyim tövsiyə bu kitab oxumaqdır. Bilirəm, biraz prosto klişe tövsiyədir, amma doğrudan da yəni mən sizə tövsiyə eləyə bilərəm ki, kitab oxumaq həqiqətən çox möhtəşəm bir şeydir. Yəni kitab oxuduğunuz zaman belə fərqli bir şey hiss eləyirsiniz, ayrı bir dünyanın içinə daxil olursunuz, həm mental olaraq, həm psixoloji olaraq inkişaf eləyirsiniz, bir şəxsiyyət kimi inkişaf eləyirsiniz. Əgər siz ciddi romanlar oxuyursunuzsa, misal üçün, öyrədici bir şey də oxuya bilərsiniz ya da ki, əksinə sadə romanlar oxuya bilərsiniz ki, sizi biraz dincəltsin, novella oxuya bilərsiniz, misal üçün, dayısa novella oxumağı xoşlayır daha çox. Yay tətində kitab oxumaq çox möhtəşəm bir şeydir. Bilirəm, məktəb vaxtından böyük bir şey kimi qalıb, bir travma kimi qalıb bizə ki, yayda mütləq nəsə oxumalısın, nəsə test yazmalısın, niyət. Məncə, ürəyiniz istədiyiniz bir şeyi oxumalısınız və özünüzdə mütaliə etmək, kitab oxumaq mədəniyyətini yarada bilərsiniz yayda. Vaxtınız bol olacaq, kitablardakı belə çox tez-tez oxunulacaq. Hətta, misal üçün, eləyə bilərsiniz, mənim iş yoldaşım bu yay istəyir Graf Monte Cristo-nu oxusun, çünki o çox böyüydü. Deyir ki, mən bütün yayımı, yəni yayımın bir ayını Graf Monte Cristo-ya xərcləmək istəyirəm, çünki tam böyük bir əsərdir. Ya da ki, belə bir şey də edə bilərsiniz, böyük bir əsəri götürə bilərsiniz, hansın ki, oxumaq istəyirsiniz. Bir sözlə, yayda kitab oxumaq çox əla bir şeydir, mən sizə tövsiyə edirəm, mütləq şəkildə dəyərləndirin. İkinci mənim sizə məsləhətim yay tətilində mümkün qədər çoxlu muzeylərə və rəsim qalereyalarına getməkdir. Çünki hal-hazırda doğrudan da maraqlı rəsim sərgiləri, maraqlı muzeylər var, həm bizim milli muzeyimizdən tutmuş, modern İncəsənət Müzeyi və s. çoxlu şəkildə müzeylər var. Gəmi Müzeyi də var. Dayıs orada olub fikirlərini deyə bilərsən Gəmi Müzeyi haqqında. Yaxın gəl mikrofonu. Mənim xoşum gəlmişdi Gəmi Müzeyində olmaq. Yəni, maraqlı idi, doğrudan maraqlı idi. Özdə ən əsasən insanlar üçün hansı ki, nəqliyyat və s. onları sevənlər üçün yəni, çox xoşlarına gələcəkdi. Mən o qədər də belə, necə deyəmək, temaya girən insan olmasam da mənim də maraqlandırmışdı. Onun görə məncə Gəmi Müzeyinə getmək yaxşı bir fikir. Pulsuz şəkildə Gəmi Müzeyini reklam elədik. Həm siz belə bir mədəni istirahət olacaq, həm çoxlu şey öyrənəcəksiniz, həm də ki, məncə əla bir şeydir muzeylərə getmək. Yəni, bunun mən muzeylərə gedəndə şəxsən möhtəşəm bir şeylər hiss edirəm. Bu yaxınlarda mən Salvador Dalinin qalereyasına getmişdim, onun rəsim gətirmişdilər rəsimlərini. Daha çox skeçlər idi. Bu mənə inanılmaz dərəcədə böyük bir stimul verdi ki, mən rəsimlərimdə nə isə fərqli eləyim. Misal üçün, onun orada rəsimləri vardı, hansılar ki, sadəcə iynə ilə edilmişdi. Doğrudan da orada nə kraska var, nə karandaş, prosto iynə ilə çəkib. Prosto çox maraqlı və çox maraqlı idi və çox böyük, əgər siz rəsim adamısınızsa, incəsənət sevirsinizsə, bu sizə böyük bir stimul verəcək. Ona görə muzeylərə və rəsim sərgilərinə getmək möhtəşəmdir. Və yaxud ümumiyyətcə, hansı festival keçirildi, gedin. Prosto özünüzü məcbur edin, gedin. Kitab festivalıdır, gedin. Nə bilim, Hindistan festivalıdır, gedin. O qədər maraqlı insanlarla tanış olacaqsınız və maraqlı bir şeylərlə, kultura ilə tanış olacaqsınız. Heç vaxtda heç nədən qalmayın. Yəni, pulsuz olan şeylərə vabşi qaça-qaça gedə bilərsiniz. Nə bilim, hansı rock festival keçirilir, gedin. Lap rocka qulaq asmasanız da gedin. Bəlkə xoşunuza gəldi, hər şey ola bilər. Bəlkə elə insanlarla tanış oldu, sanslarla ki, çoxdan da tanış olmağı
arzuluyurduz və yəni bu baş verdi sonunda. Üçüncü məndən sizə məsləhət, mümkün qədər dostlarınızla vaxt keçirin. İndi deyəcəklər ki, mənim dostlarım yoxdur, kimlə vaxt keçirim. Ailənizlə vaxt keçirin, kimlənsə bir yerdə harasa gedin. Məndə, misal üçün, bizim ailəmizdə o institut var. Yəni, biz gedirik harasa. Elə, misal üçün, bu videonu çəkəndən sonra biz istəyirik, gedək biraz həyətdə gəzək. Bizdə bu şey var, bu... belə bir xasiyyət var ailəmizdə. Dostlarınızla çıxın, gəzin. Heç yerə getməyə ehtiyac yoxdur. Yəni deyirsiniz ki, məsəl üçün pul xərcləyəcəm, kafeyə gedəcəm falan. Kafeyə getməyin, prosta oturun skameykada, hər əviz bir, nə bilim, Lipton alın, oturun için, əgər nəsə istəyirsiniz içmək. Oturun söhbət eləyin, hər əviz kitab götürün, bir yerdə kitab oxuyun. Bu əla bir şeydir. Dostlarınızla mümkün qədər gəzin, ətrafda hava əladır. Hansı uşağın başını kəsdilər hal-hazırda elə bil ki. Həm də ki, yay tətilində möhtəşəm bir sizin üçün xatirə olacaq. Mənim, misal üçün, 2019-cu ilim elə oldu. Mən dostlarımla həddən artıq çox yaxşı əylənirdim və mənim üçün artıq bu möhtəşəm bir nostalgiya, möhtəşəm bir xatirə olaraq qaldı. Ona görə dostlarınızla vaxt keçirməyi əsirgəməyin. Əgər sizin boyfriendiniz varsa, ondan əlbəttə ki, vaxt keçirməyi mütləq, ya da ki, nişanlınız, əriniz, fərqi yoxdur, ailəniz kimlə olur olsun. İnsanlarla, yanınızdakı insanlarla vaxt keçirin. Bu əla olacaq sizə, mən deyirəm. O ikinci kiminsə başını kəsdilər. Dördüncü məndən sizə məsləhət odur ki, fiziki sağlamlığınızla məşğul olun. Mən şəxsən özümə belə bir şey qoymuşam ki, mən istəyirəm bu yay heç olmasa həftədə bir dəfə qaçmağa gedim. Deyirəm ki, bu çox azdır, amma yenə də böyük bir şeydir. Yəni ən azı deyirəm sizə. Həftədə heç olmasa 3 dəfə qaçmaq istəyirəm. Çünki hava artıq buna icazə verir. Çox tez gün tez çıxır və artıq yəni mən qaçmaq istəyirəmsə səhər saat 4-də durmağa ehtiyacım yoxdur. Artıq 6-da duranda uca gün çıxır, yəni uca isti olur, işıqlı olur və mən çıxıb qaça bilərəm, gəzə bilərəm. Bu siz inana bilmərsiniz necə sizi belə şey deyəcə, gümrahlaşdıracaq həm fiziki sağlamlığınız üçün, həm misal üçün arıqlamaq istəyən kimsə var idi, arıqlaya biləcək elə. Bu prosta əla bir vaxtdır. Nə vaxt ki sən qaçırsan, ancaq öz fikirlərindən qalırsan, həm də bu bir meditasiya kimi bir şeydir. Mənim xoşuma gəlir. Biz keçən il mən bacımla çıxırdıq, arada qaçırdıq, bir arada mama ilə qaçırdıq. Bu əla bir şeydir və bu yayda da mütləq şəkildə biz bunu, yəni ki, mütləq şəkildə biz qaçacağıq. Başqa yol yoxdur. Mütləq şəkildə qaçmalıyıq. Fərqli olduğu zaman məncə, nə bilim, məncə biz çox qəribə olar ki şeydir. Demək istəyirəm ki, dəniz kənarında yaşayırıq və biz gedib qaçmırıq. Səncə bu nə qədər normaldır? Məncə normaldır, çünki biz burdan daha uzaqda yaşayanda daha çox bura gedirdik, boyun yanında olanda. Düzdür, bizə yəni dəniz kənarına bulvara düşmək bir dəqiqə vaxtımızı alır, amma biz hələm də qaçmırıq. Çünki bir tərəfdən hər dəfə mən məsəl üçün universitetə gedəndə, sən işə gedəndə və s. harasa çıxanda biz onsuz da burdan keçirik. Yəni onun görə norma kimi olub da bizə və bulvara getmək elbəki, belə şey böyük iş kimi sayılmır da, əgər biraz uzaqda yerləşəndə, məsəl üçün bulvara ya da harasa getmək şey kimi sayılır da, biraz ailənə ya da kimlənsə vaxt keçirmək. Amma burada düz yanımızda deyən görə biz bir tər çıxırdı. Əslində o da var, düz deyir. Əslində var. Çünki biz əvvəlki qaldığımız evdən bulvara getmək üçün ən azı 15 dəqiqəlik yol var idi. Yəni ən azı. Biz sizə elə gəlir ki 15 dəqiqə azdır. Sumqayıt üçün də normal bir məsafədə 15 dəqiqəlik yol, çünki hər şey bir-birinə çox yaxındır Bakıya nisbətən də. Yəni ən az 15 dəqiqəyə, bir 20 dəqiqə, 25 dəqiqə vaxtımızı alırdı bulvara getmək, amma biz daha çox səhər tezdən dururduq, gün çıxmağına baxırdıq, belə şeylərlə məşğul idik, nəinki indi. Və məncə biz bunu düzəltməliyik. Adi lap qaçmaq olmasın, siz gedə bilərsinizsa pilatesə yazıla bilərsiniz, sonra idman zalına yazıla bilərsiniz, fərqi yoxdur, sadəcə öz bu fizikinizi gücləndirmək üçün mümkün qədər çox şeylə məşğul olun, çünki qışda bu bizə çox lazım olacaq ki, qışda biz həmin o gücü istifadə edə bilərik, tez xəstələnmək və s. Ümumiyyətcə bədən zəifliyi çox pis bir şeydir, ona görə bədənimizi biraz gücləndirməliyik və yayda sizə böyük tövsiyələrimdən biri, əgər doğrudan səmərəli keçirmək istəyirsinizsə, öz bədəninizə vaxt ayırın, güc ayırın, bu sizə doğrudan yaxşı təsir edəcək, inanın. Beşinci məndən sizə tövsiyə oldu ki, yenilik edin. Həyatınızda yəni yeni bir hobbi ilə məşğul olmağa başlayın, hansı ilə ki, siz heç vaxt məşğul olmamısınız, ya da yeni bir şeylə, əgər
misal üçün neçə vaxtda toxumaq istəyirsiniz, nəsə toxumaqla məşğul olmaq istəyirsiniz, başlaya bilərsiniz buna. Həm bol vaxtınız var, həm də ki, məncə toxunmuş əşya olması sizdə özünüzün əlinizlə bu əla bir prosta super hissdir. Bu gül mənə sataşır prosta. Məncə əla bir hissdir nə vaxt ki, sən görürsən ki, mən nəyisə elədim, mən yəni ki, mən əlində bir produkt var, mən yayda mütləq şəkildə rəsimlə məşğul olacağım və rəsmi artıracağım öz rəsim qabiliyyətimi və əlbəttə bu hobbini daha böyük bir şeyə çevirməyə çalışacağım. Çünki mənə bu çox böyük həz verir və odur ki, əgər çoxdan da arzuladığınız bir şey varsa, neçə vaxtda eləyə bilmirsinizsə, bu yay onu yoxlayın. Bəlkə heç sizlik deyil, bəlkə sizin bu, rus dilində bir söz və prizvaniyavızdır, yəni bəlkə bu belə sizin üçün yaradılmış bir şeydir. Çoxdan da eləmək istəyirdiniz, amma qorxurdunuz. Ona görə mənim sizə tövsiyəm odur ki, hobbi ilə məşğul olun, hansısa hobbilər özünüz üçün kəşf eləyin. Bu hər şey ola bilər, şam yaratmaqdan tutmuş, bilmirəm artıq nə misal gətirim. Çünki mən şəxsən özüm bu ya özümə bir dənə şam düzəldəcəm, məndə qalan köhnə parafinləri əridib, ondan şam düzəltmək istəyirəm. Yəqin ki, bunu videoya da çəkərəm, istəsəniz, hansısa vloglardan 100% birində olacaq bunu necə eləyirəmsə. Məncə, yetərincə yaxşı argument gətirdim bu punktla bağlı. Mən bu videonu burada qutarım. Ümid edirəm sizə baxmaq maraqlı oldu və dayısan fikirlər də ümid edirəm sizə maraqlı oldu. Dayısan danışmaq xoşuma gəldi. Hə, normal. Sonlandırmaq istəyirəm. Əgər sevdinizsə bu videonu, belə tərs sadə videolar xoşlayırsınızsə, like qoymağı unutmayın, kommentariyalar yazmağı da unutmayın. Mən hər zaman çox xoşbəxt oluram. Siz kommentariyalar yazanda və like qoyanda bu mənim videolarımın daha çox insan qarşısına çıxmağına kömək eləyir. Mən çox xoşbəxt oluram. Həqiqətən xahiş edirəm, videoları like eləyin, paylaşın, nə istəyirsiniz eləyin. Yəni, necə olur olsun edə bilərsiniz ki, videolar daha çox görünsün. Mənə maddi dəstək olmaq istəyən, donat etmək istəyənlər üçün donat səhifəm aşağıda olacaq. Mütləq baxa bilərsiniz və yaxud mənim kiçik biznesimə dəstək olmaq istəyənlər üçün də kiçik biznesimin də səhifəsi orada olacaq, Instagram da orada olacaq. Hamısı videonun altındadır. Girən kimi linklər görəcəksiniz. Və indi istəyirəm mən sizlə artıq sağollaşım. Bu videonu sonlandırıram. Sağ olun.